İkinci Qarabağ müharibəsinə qədər Ermənistan müxtəlif ölkələrdəki lobisinin dəstəyi ilə beynəlxalq ictimaiyyəti həm tarixlə bağlı, həm də bugünkü reallıqlarla bağlı uydurmalarına inandıra bilmişdi. Bu status quo-nu dəyişmək üçün Azərbaycan hücum diplomatiyasını həm də informasiya cəbhəsində gücləndirməli, uzun illər səylə işləməli oldu. Nəhayət, ikinci Qarabağ savaşı öncəsi erməni yalan maşınının dominantlığına son qoyulduğu hiss olunurdu. Vətən müharibəsinin gedişində isə Azərbaycan Prezidenti informasiya sərkərdəsi kimi bir daha əsas yükü öz üzərinə götürərək düşmənin bütün dezinformasiya həmlələrini darmadağın etdi. Beləliklə, informasiya müharibəsi tarixini şərti olaraq 3 mərhələyə bölmək mümkündür. Müharibəyə qədərki dövr, müharibə dövrü, post-müharibə dövrü. Müharibə bitsə də, fakt odur ki, informasiya savaşı davam edir. Azərbaycan Prezidentinin müharibədən sonraki mərhələdə beynəlxalq ictimaiyyəti məlumatlandırmaq, lazımi mesajlar çatdırmaq üçün verdiyi açıqlamalar, dünyanın 30-a dək aparıcı media orqanına müsahibələri, beyin mərkəzi nümayəndələri ilə görüşləri, ölkəmizin mövqeyini gücləndirməklə yanaşı tarixi ədalətə işıq tutdu. İkinci Qarabağ müharibəsinin birinci ilinin tamamında Azərbaycan informasiya cəbhəsində mövqeylərini gücləndirməkdədir. Prezident İlham Əliyevin ötən həftə BMT-nin 76-cı sessiyasının illi ümumi müzakirələrindəki çıxışında Rusiyanın nüfuzlu Nasionalnaya Abarona jurnalına verdiyi müsahibəsində, bu həftə isə Ali Baş Komandanın xalqa müraciətində Türkiyənin Anadoluna getdiyinə və Fransanın Fransa 24 telekanalına müsahibələrində geridə qalan Qarabağ münaqişəsi ilə bağlı Azərbaycanın mövqeyini incəli və prinsipiallıqla izah etməsi yalnız rəsmi Bakının mövqelərini gücləndirmir. Eyni zamanda reallıqların, həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması və Ermənistanın uzun illərə söykənən dezinformasiya zəncirinin qırılmasını şərtləndirir. Digər bir tərəfdən isə bəzi ünvanlara lazım mesajlar çatdırılır. Məsələn, Azərbaycan ərazisində ikinci erməni dövləti qondarmaq istəyənlər, Qarabağ münaqişəsinin sona çatmadığını deyənlər üçün. Bugün Qarabağda Rusiya sülh məramlarının məsuliyyət zonasında yaşayan ermənilər, ölkəmizdə yaşayan digər etnik qrupların nümayəndələri kimi Azərbaycan vətəndaşlarıdır. Yəni onlara muxtariyyət verilməyəcək, bu artıq müzakirə mövzusu deyil. Tamamilə doğrudur, bu artıq müzakirə mövzusu deyil. Cavab rəsmi Bakının mövqeyi olmaqla yanaşı, ölkənin birinci şəxsinin ritorikasında bu məsələdəki prinsipiallığın dərəcəsini də əks etdirir. İrəvan dezinformasiya girişləri ilə müharibədən sonraki təxribatlarına da don qeydirməyə çalışır. Azərbaycan ərazisinə terror məqsədi ilə keçmiş diversantlarını hərbi əsir kimi xilas etməyə cəhd edir. Ermənistan isə iddia edir ki, siz hələ də hərbi əsirləri saxlayırsınız və həqiqəti söyləmirsiniz. Xeyr, həmin saxlanılmış şəxslər sinifləşdirməyə, bütün beynəlxalq konvensiyalara uyğun olaraq hərbi əsir hesab edilə bilməz. Hərbi əsirlər müharibə zamanı əsirliyə düşmüş insanlar hesab edilir. Noyabrın 10-da müharibə dayandırıldı. Dekabrın əvvəlində biz azad etdiyimiz ərazidə erməni təxribat dəstəsinin 62 üzvünü aşkar etdik. Onlar əraziyə noyabrın 26-sında göndərilmişdi. Yəni müharibə bitdikdən 16 gün sonra. Ordusu darmadağın edilmiş Ermənistan üçün revanşizm barədə düşünmək ən ağılsız seçim ola bilər. Sərhəddə törədilən təxribatlar, statusa bağlı avanturist açıqlamalar fonunda rəsmi Bakı təmkinli mövqe nümayiş etdirir. Ancaq səbir də tükənə bilər. Müsahibələr zamanı rəsmi İrəvana və vasitəçilərə yönəlmiş sülh çağırışları ilə yanaşı dəmir yumruğun yerində olduğunu ifadə edən açıq mətinli mesajlar da var. Biz gələcəyə strateji nöqteyi nəzərdən barış prizmasından yanaşırıq. Çünki mən istəyirəm ki, bir də müharibə olmasın. Hər halda biz müharibə başlamayacaq. Əgər Ermənistan tərəfində revanşist meyllər baş qaldırmasın. Əgər biz görsək ki, Ermənistanda bizə qarşı hər hansı bir təhdid yaranırsa, biz o təhdidi imha etməliyik. Müsahibələrdə yenə də diqqət çəkən vacib detallardan biri Prezident İlham Əliyevin heç bir sualdan öz diplomatik məharətindən və peşəkarlığından istifadə edərək yayınmaması, bütün sualları açıq, sərras və əhatəli cavablandırmasıdır. Dövlət başçısının çıxışlarda, müsahibələrdəki üslubu, soluqanlı tərzi xarici jurnalistlərin də diqqətindən yayınmır. Müharibə dövründə liderlər, Ali Baş Komandanlar həmişə diqqət mərkəzində olurlar. Sizin nə dərəcədə sakit, təmkinli və eyni zamanda inamlı olmağınızı hamı görürdü.
Sizin, mən belə deyərdim, qətiyyətiniz, inamınız və təmkinliyiniz nəyə əsaslanırdı? Bu müharibənin tarixən ədalətli olmasını başa düşməyinizə, sizin Ali Baş Komandan kimi regionda ən yaxşı ordularından birinə malik olmağınızı başa düşməyinizə, qarşı tərəfin, yəni erməni tərəfin əl-qol atması fonunda sizin bu cür müstəsna dərəcəli, ləyaqətli, sakit, inamlı davranmağınızın əsası bu idi mi? Bu suala dərhal cavab vermək mənim üçün çətindir. Düşünürəm ki, burada yəqin hansısa xarakteroloji xüsusiyyətlər rol oynayır. Prinsipi etibarilə mən təmkinli, sakit insanam. Müsahibələrimdə dəfələrlə demişəm ki, hər bir dövlət xadimi, xüsusən dövlətdə birinci şəxs mövqeyini tutan insan, emosiyalarını özünün gündəlik vəzifələrindən kənarda saxlamalıdır. Hər bir insanın emosiyaları var və təbii ki, biz onları göstəririk. Lakin görünür, uzun illər ərzində mən özümdə bu emosiyaları üstələməyə imkan verən müəyyən keyfiyyətlər yaratmışam. Bugün Azərbaycanın mövqeyi həm də ona görə güclüdür ki, o tarixi ədalətə və bu ədalətdən doğan motivasiyaya arxalanır. Düşməni demotiv edən faktorlar isə çoxdur. Beynəlxalq hüquqa, tarixi ədalətə zidd mövqe, natamamlıq kompleksi, lidersizlik və s. Vüsal Mətləb, Səbuy Sadiq, Xəbərlər.